araşdırmalar göstərib ki, Yunis Səfərovun terror aktını törətməkdə əsas məqsədi Azərbaycanda şəriət qanunları ilə idarə olunan İslam dövləti qurmaq, bunun üçün bir neçə tanınmış dövlət məmurunu öldürməklə respublikada ajiotaj, xaos, vahimə yaratmaq, nəticə itibarilə hakimiyyəti zorla ələ keçirməsini təşkil etmək olub. O, bu məqsədini həyata keçirmək üçün Müsəlman Birliyi Hərəkatı adından Azərbaycan vətəndaşlarına video müraciət də hazırlayıb, onu xarici ölkədə yaşayan məsləkdaşlarına göndərib və iyul ayının 3-də Gəncə şəhərində törətdiyi terror aktının baş tutacağı təqdirdə həmin müraciəti respublikada yayılmasını nəzərdə tutub. Bizim Müsəlman Birliyi Hərəkatı belə bir avtoadam olmayıb, yoxdur da. Bunu bizə bağlamaq sadəcə və sadəcə bunu din adı altına bağlamaqdan başqa bir şeydir. Absurd bir şeydir. Biz ümumiyyətlə belə bir adam tanımırıq. Nə bizim hərəkatımızda belə bir adam yoxdur, nə bizim onunla hər hansı bir iş birliyimiz, əlaqəmiz, tanışlığımız yoxdur. Bu məlumatlar saxtadır, o məlumatları yaymaqda sadəcə və sadəcə onu hansısa bir orqana, hansısa bir təşkilata bağlamaqdan başqa ayrı maraq güdmür.